Nizami Cəncəvi. Nizami Cəncəvi 1141-ci ildə Azərbaycanın görkəm şəhərləndən biri olan Cəndi dil sənətçi ailəsində, ya e, anadan olub O bütün ömrü boyu Gəncədə yaşayıb, yaradıb. 1209-cu ildə Nizami Gəncəvi vəfat edib. O üç təhsilini məktəbə aldı. Türk, Ərəb, Fars dillərini mükəmməl bilib. O saray şairi olmaqdan imtina edib. Həlal zəhməti ilə dolanıb. Yəni, Nizami Gəncəvinin 5 buç əsəri var. Ona xamsa deyilir. Xamsa beşlik deməkdir. Xamsa-ya beş daxildir. 1. Bunlardır. Siller xəznəsi, Xosrov və Şirin, Leyli və Məcnun, Yedi gözəl və İskəndər namə.